Düzü bu sual Şahin müəllim cavablandırmaya bilər, amma klub rəsmi sporda da. Komissi komanda rəhbərliyi oyun vaxtı hakimi söyürdü. Yəni Şahin müəllim kimi adam olan yerdə bu cür futbol bir mədəniyyətdir. Yəni hakimi söyür, öz komanda öndə olurlar, komanda söyürmə, yəni hakimi söyürmə düzgün idi mi? Komanda sabah... Yox, bildim. Mən kişisən sual verdim. Yəni Şahin müəllim cavab vermədi bu fikrimə. Yani klub rəhbərliyini sevməsi, yani ki komanda öndə də olana görə dedim mən. Çox sağ ol Şahin müəllim.